Assalamu alaikum, məhz və dəyərli izləyicilərimiz, şəhərin mərkəzində İnqilab, yəni Həsən Əliyevdə yerləşən rahat marketlə üzbəüz London evləri kimi tanınan Elegance Residence-in, yəni Rur MTK-nın tikdiyi binada mənzil təqdim etmək istəyirəm. Mənzilimiz təmirsizdir. Gördüyünüz kimi, mənzilin eyvan hissəsi ilə təqdim etə başlayıram. Eyvana çıxış həm mətbəx, həm də yataq otağındandır. Davam edək. Tibb Üniversiteti Ege Hospital 1 nömrəli asan xidmətin tam yaxınlığında. Gördüyünüz kimi mətbəx hissəsi genişdir, işıqlıdır. Ümumi sahəsi 156.9 kvadrat metr olan 6 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Yəni binanın layihəsi olaraq sırf bu hissə 6 mərtəbəlidir. Digər hissələrdə isə 13-cü mərtəbələr mövcuddur. Bir qonaq və iki yataq otağı və ayrı sanuzellər. Mənzilin giriş hissəsini görürsünüz. Genişdir, işıqlıdır. Hər otağa pəncərə düşür. Ümumi sahəsində dediyim 157 kvadrat metr, 156.9 tam müqavilədə qeyd olunub. Onu da qeyd edim ki, mənzil sahibi barterə də gedir. Ya maşın, yaxud da şəhərdə Stalinka layihəli mənzillərlə barter etmək mümkündür. Start qiyməti videonun sonunda qeyd edəcəm. Yüksək səviyyədə izolyasiya olunub. Yəni bu köhnə tikililər kimi deyil, yəni qırılanma falan yoxdur. Ondan keyfiyyətli materiallarla qorunur. Gördüyünüz kimi gözəl həyəti, şlaqbanlı giriş orada mövcuddur. Binada yəni tamamlama işləri gedir. Ev sahibi bütün kommunallara ödəyib, yəni qaz, su, işıq sayğacları alınıb. Mənzilin sanuzelləri. Sanuzellər ayrıdır, bəli, genişdir dediyim kimi və son olaraq mənzilimizin qonaq otağı. Qonaq otağı da olduqca yəni genişdir, işıqlıdır və burada da böyük bir eyvanımız var. İndi o eyvan hissəsində sizə təqdim edib əlavə məlumatı verəcəm. London evlərində, yəni bu binalarda bizim 2 və 3 otaqlı mənzillərimiz də mövcuddur. Bu eyvan hissəsi sırf bu proyekti olan, yəni belə deyək, bina rus əlifbasının P hərfi kimidir. İkisi burada və 6 mərtəbə isə sırf bu zərgədə yerləşir və bu zərgədə yerləşən evlərdə bu belə bir eyvan verilib qonaq otağına. Bu eyvan isə qonşu ilə bu hissədən ayrılır. Bu hissə qonşunun, bura isə sırf bizim mənzilə aiddir. Start qiyməti kvadratı 2000 manatdan hesablanır. Yəni start qiymət 312 min manatdır. Real alıcı ilə qiymətlə razılaşmaq mümkündür. Ətraflı məlumat üçün istənilən vaxt əlaqə saxlaya bilərsiniz. Allah xeyirli, bərəkətli etsin.